Salam əziz izləyicilər, xoş gördük sizləri. Missiya Rəqəmsal verilişində bu dəfə sizə artıq həyatımızın bir parçasına çevrilən robotlardan bəhs edəcəyik. Robotlar stasionar və ya hərəkətli şəkildə fəaliyyət göstərən maşınlardır. Verilmiş proqram əsasında müəyyən işləri yerinə yetirirlər. Onlar mexaniki sistemlərdən idarə etmə sistemlərinə və kompüter alqoritmlərindən asılı olaraq ağıllı şəkildə hərəkət edə bilən mexanizmlərdir. Robotların hazırlanmasında əsas maraq onlara insanlar kimi düşünmək və hərəkət etmək və hətta insanlar üçün çox çətin olan prosesləri yerinə yetirmək bacarığını aşılamaqdır. Günümüzdə robotların xidmətindən səhiyyə, müdafiə, təhsil, sənaye kimi bir çox sahələrdə geniş istifadə olunur. Robotların yaranma tarixi də qədim zamanlara gedib çıxır. Antik dövrdə Heronun düzəltdiyi avtomatik teatr, orta əsrdə Vakansonun ördəyi bu sahədə edilmiş ilk cəhdlərdəndir. Keçən əsrin ikinci yarısında bir çox robot növləri yaradılmışdı. Buraya misal olaraq human, sənaye, portal, xidmət göstərici, oyuncaq, axtarış və s. robotlarını misal göstərmək olar. Maşın qayırmada da robotlardan geniş istifadə olunur. Onların tətbiq sahələri yığmada, emalda, nəql etmədə və qaynaq etmədə aparılan işləri əhatə edir. Robotlar haqqında düşünəndə biz adətən humanoidləri, insanları təqlid etmək üçün qurulmuş robotları təsəvvür edirik. Ancaq humanoidlərdən daha çox fərqli robot növləri var və onların əksəriyyəti insanlara bənzəmir və hiss etmir. Gəlin yerinə yetirdikləri vəzifələrə görə bəzi ümumi robot növlərinə nəzər salaq. Əməkdaşlıq robotları. Ən geniş yayılmış robotlardan biri əməkdaşlıq robotlarıdır. Bunlara nümunə olaraq Fetch Robotics, Otto Motors və Grey Orange şirkətlərinin istehsal etdiyi robotları göstərə bilərik. Bu proqramlaşdırıla bilən robotlar yerləşdirmə, toplama, sayma, doldurma və çeşidləmə proqramlarında işləmək üçün qurulub. Avtomatik idarə olunan nəqliyyat vasitələri. Bunlara ən çox yayılmış forklifləri misal göstərə bilərik. Öz-özünü idarə edən forkliflərin əsas istehsalçılarından biri Light Material Handling şirkətidir. Onlar yüksək daşıma prosesləri zamanı əlavə dəyər tələb edən, təkrarlanan və daha uzun məsafələri əhatə edən əməliyyatlar üçün çox uyğundur. Lion'dan avtomatlaşdırılmış forkliflərində navigasiya lazeri, ön və arxa skanerlər, 3D kamera və insan eşlərinin yaxınlığındakı ambar ətrafında təhlükəsiz hərəkət etməyə imkan verən vizual xəbər darlıq göstəriciləri vardı. Dron, pilotsuz uçuş aparatları kimi tanınan dronlar göyərtəsində insana ehtiyac duymadan uzaqdan idarə olunan təyyarələrdir. Dronlar bütün forma və ölçülərdə ola bilir və müharibələrdə müşahidə, jurnalistika, yanğın söndürmə, xilas etmə missiyaları var. Sənaye robotları. Adətən fabriklərdə istifadə edilən sənaye robotlarında təkrarlanan işləri yerinə yetirməyə imkan verən robot qolları var. İnsanlardan fərqli olaraq bu robotlar xəsarət almır, yorulmur və dayanmadan işləyə bilir. Bu da onları istehsal üçün çox effektiv edir. Bir qədər geniş kateqoriya olan tibbi robotlar isə müxtəlif məqsədlər üçün o cümlədən cərrahiyyə əməliyyatları aparmaq və əzalarını itirmiş insanlar üçün bionik protez kimi istifadə edilə bilər. Sualtı robotlar. Okeanın çox hissəsi hələ də tədqiq edilməmişdir. Çünki bir çox hissələri insanların çata bilməyəcəyi qədər dərindir. Bununla belə uzaqdan idarə olunan sualtı robotlar okeanın insanların çata bilmədiyi dərinliklərini kəşf edə bilər və mühüm okean tədqiqatları üçün hər cür imkanlar açır. Hərbi və təhlükəsizlik robotları. Bu robotların çoxu dörd ayaqlı heyvanları təqlid edir. Onların arasında uçan dronlar da var. Yerdəki hərbi robotlar tez-tez bomba axtarmaq və yaxud kobud ərazilərdə ağır yükləri daşımaq üçün istifadə olunur. Təhlükəsizlik robotları dağıdılmış binalar kimi təhlükəli ərazilərdə içəridə qapalı ola biləcək insanları axtarmaq üçün istifadə olunur. Belə, bugünlük bu qədər. Sizsə videolarımızı izləməyi unutmayın. Nəzərinizə çatdıraq ki, rubrikamızda Ascoin ilk milli kriptovalyuta pilot layihəsinin Ascoin AS saytında və Ascoin'in sosial şəbəkə hesablarındakı məlumatlarından da istifadə olunub. Hələlik!